Hər vaxtınız xeyir olsun. Biznes platformanız olan ARB24-ün efirində müzakirə vaxtıdır. Aparılan iqtisadi islahatlar fonunda sahibkarlıq subyektlərinin kommersiya biznes təşkilatlarının sayında artım, xidmət istiqamətlərində isə əhatəlilik müşahidə olunur. Belə olan məqamda sektorlar üzrə fəaliyyət göstərən subyektlərin iş trayektoriyasında qeydə alınan dəyişikliklər, dövlət qurumları, sahibkarlar arasında qarşılıqlı münasibətlər, reallıqlar və perspektivlər bugünkü müzakirə mövzumuz olacaq. Studiyamızın qonağı isə peşəkar idarəçi Fəxri Ağayevdir. Fəxri bəy, xoş gəlmişsiniz. Xoş gördük, təşəkkür edirəm. Deməli, dünyada baş verən iqtisadi proseslər təbii ki, bir zamanlar bizdən də yan keçmədi və bizə maraqlıdır, hal-hazırki mərhələdə, bugünkü gündə devalvasiyadan sonra Azərbaycanda biznesin vəziyyəti hansı yerdədir və biznesdə hansı dəyişikliklər oldu? Bugün bizlər Azərbaycanda özünə məxsus şərtləri və reallıqları olan çox maraqlı bir iqtisadi dövrdəyik. Bizneslə əlaqəli olan bir çox vacib və mühim məqamlarda dəyişikliklər var və bunlar sahibkarlarımızın və iş adamlarımızın qərar vermə və idarə etmə mexanizmlərinə birbaşa təsir göstərib. Çox ümumi baxsaq, biz görərik ki, bugün Azərbaycanda iqtisadiyyatımızda pul kütləsində azalma var və bununla bərabər banklarımız tərəfindən verilən kreditlər mövzusunda həm biznesə verilən kreditlərdə, həm istehlakçılara verilən kreditlərdə banklarımız öncəki dövrlə müqayisədə daha həssas davranırlar. Bir digər mühim məsələ odur ki, biz hamımız dövlət qurumları ilə iş dünyamızın və biznesimizin bir az daha sıx əlaqələr və qurmasının və kommunikasiya qurmasının şahidi oluruq. Və üçüncü mühim məsələ, bugün Azərbaycanda cənab müştərimizin, istehlakçımızın, biz iş adamlarının müştərilərinin davranışlarında öncəki dövrlə müqayisədə biz ciddi fərqlər görürük. Birinci növbədə bugün bizim azərbaycanlı müştərimiz daha rasional, öz haqlarını çox yaxşı bilən, onları tələb edən bir insandır. Və dördüncü vacib məsələ budur ki, Azərbaycanda demək olar ki, bütün bazarlarda və fəaliyyət sahələrində rəqabət artmaqdadır. Və təbii ki, bütün bu dəyişən şərtlər içərisində şirkətlərimiz və iş dünyamız bir çox məqamlarda öncəki dövrlə müqayisədə fərqli qərarlar vermə və biznesə baxış açılarında dəyişikliklər etmək məcburiyyətindədirlər. Bu, özünə məxsus reallıqlara onlar da adaptasiya olmalıdırlar. Birinci növbədə mənim müşahidələrim göstərir ki, miqyasından asılı olmadan bütün bizneslərimiz, sahibkar və idarəçilərimiz artıq şirkətlərin fəaliyyətini uzun müddətli dəyərləndirməyə başlayıblar. Bir digər məsələ, Azərbaycan sahibkarları və iş adamları anladılar ki, şirkətlərimizin ən vacib sərmayəsi avadanlıq, mebel, binalar və maddi imkanlar deyil, ən vacib sərmayə insanlardır. Və buna görə də insanların inkişafına və peşəkarların işə cəlb olunmasına dəyər verməyə başladılar. Və üçüncü çox mühim məsələ və dəyişiklik budur ki, şirkətlərimiz və sahibkarlarımız anladılar ki, əslində şirkətin və biznesin sahibi onlar deyil. Biznesin sahibi məsələ cənab müştəridir. Hansı ki, bir anlıq narazı olduğu məqamda qərarı ilə o biznesin uğurlu olub-olmayacağına qərar verə bilər. Düzdür, sizin dediyiniz məqamları xüsusilə yadda saxlamaq lazımdır. Amma bir məsələ də var, biznesin böyüməsi üçün, sahibkarlığın daha da geniş formada inkişaf etməsi üçün müəyyən formada dəstək olmaq lazımdır. Dövlət başçımız da hər zaman çıxışlarında bildirir ki, dövlət sahibkarın yanındadır və dəstəyini əsirgəmir. Bizə sizin kimi peşəkar insanın fikri maraqlıdır. Dövlət hansı formada sahibkara və biznes subyektlərinə dəstək göstərməlidir? Bu baxımdan beynəlxalq təcrübəyə əsaslansaq, nələri xüsusilə vurğulaya bilərik? Təbii. Birinci növbədə mən hesab edirəm ki, biznesə dövlət tərəfindən dəstəkdən danışırıqsa, burada dövlət qurumları ilə biznes nümayəndələri arasında davamlı, aralıqsız və çox sıx kommunikasiya və ünsiyyət qurulmalıdır. Çünki biznesin qarşılaşdığı problemlər və maneələr hər iki tərəfi də maraqlandırır və ölkə iqtisadiyyatına birbaşa təsiri olduğuna görə həm dövlət qurumları, həm biznes nümayəndələri sıx ünsiyyətdə olub bu problemləri davamlı müzakirə etməlidirlər. Bir digər məqam, mən hesab edirəm ki, dövlət tərəfindən, dövlət qurumları tərəfindən iş adamları və sahibkarlarımıza
konsultativ dəstək olmalıdır. Konsultativ dəstək nə deməkdir? Təsəvvür edin ki, bir şirkət, azərbaycanlı bir sahibkar öz şirkətini müəyyən kiçik sahibkarlıqdan orta miqyaslı şirkət səviyyəsinə gəlir çıxardır və onun yeni tələbləri meydana gəlir. Müştərilərlə daha uzun müddətli əlaqələr qurmalıdır, insan resursları sistemini şirkətdə qurmalıdır, müasir idarə etmə sistemlərini tətbiq etməli və onları qurmalıdır, şirkətə yeniliklər gətirməlidir, amma nə edəcəyini bilmir. Böyük şirkət və holdinglərimiz bu mövzularda daha rahatdır. Maddi imkanları geniş olduqlarına görə, xaricdən və ölkədən bahalı konsultantları və şirkətləri bu işi cəlb edirlər. Amma kiçik və orta sahibkarlarımızın bu kimi məlumat verici, marifləndirici və konsultativ dəstəyə çox böyük ehtiyacı var. Elə bu məqamda, gəlin, bunu vurguladınızsa, bəs o kiçik və orta şirkətlər bu baxımdan nə hərəkət etməlidirlər, hansı addımı atmalıdırlar? İnkişaf baxımından? Bəli, bəli. Yəni, böyük şirkətlərin xaricdən mütəxəssis, ekspert dəvət etmək imkanı varsa maddi baxımdan, kiçik və orta müəssisələrin bu imkanı bir az azdırsa, məhduddursa, hansı addımı atmalarını tövsiyə edirsiniz? Mən düşünürəm ki, kiçik və orta sahibkarlarımızın bugün artıq yeni reallıqlarda, Azərbaycan reallıqlarında davamlı inkişafın və məlumat almağın, mariflənmənin, biznesin elm olaraq öyrənilməsinin əhəmiyyətini artıq başa düşürlər və mənim son 2 ildə müşahidələrim bunu göstərir ki, sahibkarlarımız və iş adamlarımız öz şəxsi peşəkar inkişaflarına olan xərcləri xərc deyil, gələcəyə yatırım və investisiya kimi qəbul edirlər və mənim tövsiyəm şirkət sahiblərinə bu olardı ki, birinci növbədə özünüz inkişaf etməlisiniz. Çünki mənim şirkət sahibkarları və iş adamlarla görüşlərimdə mənə verilən suallardan biri budur ki, Fəxri bəy, bizim 80-100-150 nəfərlik əməkdaşlarımız və komandamız var. Komandamız necədir? Mən hər zaman komandanı tanımadan belə deyirəm ki, komandanız sizin kimidir. Əgər bir şirkətin sahibi disiplinlidirsə, əməkdaşlar disiplinlidir. Əgər şirkət sahibi zamana qarşı həssasdırsa, hər kət öz zamanını doğru istifadə edir o şirkətdə. Ona görə mən düşünürəm ki, əgər bir şirkət sahibi öz şirkətinin inkişafı, uzun müddətli inkişafını düşünürsə, birinci növbədə özündən başlamalıdır və bu inkişaf xərclərini xərc deyil, bir gələcəyi investisiya kimi dəyərləndirməlidir. Dövlət dəstəyinə gəlincə üçüncü məqamı da vurğulamaq istəyirəm. Mən düşünürəm ki, Azərbaycanda bugün biznes çox paradoksal bir vəziyyət var. Biz onu verilişdən öncə də sizinlə müzakirə etdik. Bir tərəfdən iş axtaran böyük bir kütlə var. Gənclər, 30 yaşlı, 50 yaşlı insanlar. Ortada bir əfsanə gəzir ki, Azərbaycanda iş tapmaq çətindir, bilikli insanlara əhəmiyyət verilmir. Digər tərəfdən də biz iş dünyasında olan sahibkar və iş adamları işçi tapmaqda çətini çəkirik. Burada anlaşmazlıq oradadır ki, bizə lazım olan bilik və təcrübə iş axtaranlarda yoxdur. İş axtaranlar da bizə verəcəyi bir value deyirlər, bir dəyər verə bilmirlər bizə ki, biz onları işə götürüb istihdam eləyək. Mən düşünürəm ki, Azərbaycanda iş dünyasının inkişafı üçün ən vacib, mühim məsələlərdən biri, üçüncü məqam, ali təhsil səviyyəsinin yüksəlilməsi. Amma burada biz istər təhsil nazirliyi olsun, istər təhsil ocaqlarında günahı görməməliyik. Burada vacib olan məsələ yenə də dövlət qurumları ilə, birinci maddədə dediyim kimi, dövlət qurumları ilə necə ki, biznes ünsiyyət qurmalıdırsa dedim, ali təhsil ocaqları da iş dünyasından peşəkarları dərsliyə cəlb etməlidir. Çünki dünyada o qədər əsasən də biznesdə o qədər böyük sürətdə inkişaf gedir ki, bizim gənclərimiz ən müasir bilikləri belə alsalar, onlar iş dünyasına gələndə o biliklər köhnəlmiş olurlar. Və mən hesab edirəm ki, bugün iş dünyası və ali təhsil ocaqlarının bərabər təhsil sisteminin təkmilləşməsində əməkdaşlığı çox vacibdir. Əslində, çox gözəl bir məqamı vurguladınız kadrlarla bağlı. Yəqin etiraf edərsiniz ki, özəl şirkətlərlə bağlı kimsə iş üçün müraciət edirsə, müəyyən bir mənada təcrübə tələb olunur. Misal üçün, elanlarda görürük, rəsmi elanlarda ki, misal üçün, sizin 3 illik minimum təcrübəniz olmalıdır. Bu məsələni həll etmək üçün hansı addımı atmaq olar? Digər tərəfdən, qonşu Türkiyədə belə bir təcrübə var. Əgər hər hansısa bir özəl şirkət universitetdən tələbəni işə cəlb edirsə,
həmin universitetə, həmin təhsil ocağına müəyyən mənada güzəşlər tətbiq olunur vergi ilə bağlı. Daha doğrusu şirkətə. Üzr istəyirəm, şirkətə güzəşlər tətbiq olunur, vergi ilə bağlı digər ödəmələrlə əlaqədar. Sizin fikriniz bu istiqamətdə nədir? Daha doğrusu, bizə daha çox lazımdır bu təcrübə məsələsini necə həll eləmək olar? Birinci növbədə mən onu qeyd edeyim ki, Azərbaycanda bugün təcrübə axtarılır, amma mən 2 il öncə rəhbərlik etdiyim bir holdingdə və bugün də öz şirkətimiz üçün bir elan paylaşdım. O elan əslində çox ciddi səs gətirdi sosial şəbəkələrdə. Elan eyni dediyim, eynisi budur ki, yetişdirilmək üçün gənclər axtarılır. Ali təhsil, tələblər bunlardır, tələblər. Ali təhsil lazım deyil, xarici dil lazım deyil, təcrübə lazım deyil. Səbəb də budur ki, əgər bir insan 4 il universitetdə imtahandan imtahana oxuyubsa, onun ali təhsili yoxdur. Sadəcə diplom var. Çünki imtahandan imtahana oxuyaraq insan biri əldə eləyə bilməz. Xarici dil ona görə lazım deyil ki, xarici dil sadəcə bir vacib, amma aksesuardır. Və əgər insanın şəxsi keyfiyyətləri doğrudursa, iradəlidir, disiplinlidir, dinamikdir, xarici dil onu öyrətmək olar. Təcrübə ona görə lazım deyil ki, Azərbaycanda indiyə qədər çox ciddi devalvasiyadan öncə, çox ciddi rəqabətçi bazar olmadığına görə, təcrübə anlayışı çox aldadıcı bir sözdür Azərbaycan üçün. Ona görə mən hesab eləyirəm ki, bugün təcrübəsiz insanı bir şirkəti götürüb yetişdirmək öz dəyərlərimizə görə, öz istək, prinsip və düşüncələrimizə görə daha yaxşıdır. Nəinki təcrübəli, dırnaq arası təcrübəli korlamış insanı götürüb, sonra xəyal qırıqlığına uğramaq. Mənim tövsiyələrim əsasən gənclərimizə bu mövzuda budur ki, 4 il ərzində universitetdə ali təhsil aldığı illər ərzində, yay tətillərində və boş zamanlarında mütləq şəkildə şirkətlərə müraciət eləyib, təcrübə toplamaq üçün pulsuz staj keçmək üçün müraciət etsinlər. Çünki ali təhsil ocaqları, biz deyirik ki, ali təhsil gənclərimizin yetişdirilməsi üçün vacibdir, razıyam, ali təhsil çox vacibdir. Amma ali təhsil ocaqlarında öyrədilməyən və öyrədilməsi gərəkməyən bir çox məqamlar var. Hansı ki, iş dünyasında çox vacibdir. Çox sadə və bütün çıxışlarımda dediyim bir misal seçəkim. Vizitkanın verilməsi və alınması, iclasların keçirdilməsi, iclaslarda təqdimatlar necə aparılmalıdır və nələr edilməməlidir, kimi məqamlar universitetlərdə öyrədilməz. Və düşünün ki, hər il Azərbaycanda 10 minlərlə gənclər universitetlərdən məzun olurlar, iş dünyasına gəlirlər, mən kimi seçirəm, onlar içərisindən ən seçilənləri. Səbəb də çox sadə, mənim bir iş adamı və idarəçi olaraq gücüm özümdə deyil, işi götürdüyüm insanların gücü, bilik, bacarıq və təcrübəsindədir. Ona görə mənim şiddətli tövsiyəm bütün gənclərimizə, əgər ali təhsil aldıqları il ərzində, 4 il ərzində, onların təcrübə toplaması üçün kifayət qədər imkanlar var Azərbaycanda. Hər şirkət götürürmü? Yox. Amma 3-5 yerə müraciət etməklə bu iş bitməz. 3-ündə götürmədilər, 5-ində götürmədilər, 100 qapı döysünlər. Mütləq ki, kimsə onları işi götürüb, pulsuz və ya ödəniş az olaraq işlədəcək. Amma burada vacib olan maaş və ya gəlir əldə etmək deyil. Ən böyük qazanc elə təcrübədir məncə. Digər tərəfdən, siz danışdınız gənclərlə bağlı, ali məktəbləri bitirib iş yerlərinə müraciət edənlərlə bağlı, amma sahibkarların mövqeyini burdan necə başa düşə bilərik? Onlar necə seçməlidirlər həmin o müraciət edən adamları ki, bu sabah mənə lazım ola bilər? Misal üçün deyirəm, 15 nəfər müraciət edib, 3 nəfəri seçmək imkanı var. Aralarından hansı formada təyin edə bilər ki, bu mənim şirkətimə, mənim biznesimə doğrudan da böyük töhfələr verə bilər gələcəkdə? Super, əla. Mənim birinci tövsiyəm budur ki, biz insanları işə götürərkən birinci növbədə dəyərlərimizə görə insanları seçməliyik. Əgər mənim dəyərlərim arasında müştəri sözündə M hərfi böyük hərflə yazılırsa və əgər mənim dəyərlərim arasında komanda məfhumu ən öndə gedirsə, mən o dəyərlərə görə 15 nəfər içərisindən insan seçməliyəm. Bir digər məsələ, çox vacib olan məqam budur ki, mən təklif edərdim şirkət sahibkarlarımıza və rəhbərlərimizə ki, işə götürərkən insanların inkişafa meyilli olub-olmadıqlarına görə işi götürsünlər. Mən şirkət olaraq və ya sahibkar olaraq hər zaman insanların inkişafını vəsait ayıra bilmərəm. Amma bir insanın 21-ci əsrdə inkişaf etməsi üçün
tonlarla jurnallar, qəzetlər, ədəbiyyat və kitablar var ki, insanlar davamlı öz inkişaflarına zaman ayırıb inkişaf edə bilərlər. Və bizim sahibkar və iş adamları olaraq gücümüz yenə təkrarlamaq istəyirəm, özümüzdə deyil, işi götürdüyümüz insanların bilik, savad və təcrübələrində olduğuna görə biz inkişafa meyilli olan insanları işə götürməliyik. Aydındır. Çox yaxşı vurguladınız və biz mətbuatdan da oxuyuruq, dünyanın bütün ölkələrində, bütün dünyada sahibkarların müəyyən mənada problemləri də var. İndi biz hal-hazırda dünyanı qoyuruq bir kənara və Azərbaycanda sahibkarlığı inkişaf edir, dövlətin diqqəti, qayğısı var bu sahəyə. Amma yenə də mən fikirləşirəm, yəqin ki, müəyyən problemlər var, çox güman ki. Sizcə hal-hazırda Azərbaycanda sahibkarların problemləri nədən ibarətdir? Bizim sahibkarlarımızın iki növ problemini mən vurgulaya bilərəm. Bir xarici, yəni özlərinə birbaşa bağlı olmayan problemlər, bir də daxili problemlər. Xarici problemlərdən daha öncə də danışdığımız kimi birinci problem, məsələ kadr problemidir. Biz kadr tapmaqda çətinlik çəkirik. Çox sadə misal verəcəm sizə. Bir şirkətin potensialı əgər ayda 2 milyon dollarlıq və 2 milyon manatlıq satışdırsa, bunu bir ideal nəticə kimi götürsək, fəaliyyətin nəticəsi kimi, burada çox sadə bir alqoritm var. Biz doğru insanı işə götürürük, onu doğru təlimatlandırırıq, doğru motivasiya sistemi qururuq və doğru nəzarət mexanizmləri qururuq, ideal nəticəyə gəlirik. Diqqət eləyin, hər şey insandan başlayır. Yəni, biznesin fundamenti insandır, amma Azərbaycanda çox ciddi kadr sıxıntısı var və sahibkarlarımız nə qədər də inkişaf etmək istəsələr də, onların o məhdudiyyəti, kadr məhdudiyyəti var. Bu, məsələnin bir xarici problemi, hansı ki, birbaşa sahibkarlara bağlı deyil. Sahibkarlarımızın bir digər daxili problemi də odur ki, şirkətlərimizdə çox ciddi sistem qurma sıxıntısı var. Yəni, ətrafımızda olan kiçik, orta və böyük miqyaslı sahibkarların həyatlarına biz baxsaq, biz görərik ki, onlar 24 saat işləyirlər, hamdan çox işləyirlər, illərdir işləyirlər və iş bitmir. Məsələ də burada çox sadədir. İş ya sahibkarın şəxsinə bağlıdır, ya da onun yanında olan 2-3 nəfər əsas insanlara şirkətlərdə idarə etmə mexanizm və sistemləri qurulmur. Və mən hesab edirəm ki, bugün Azərbaycanda ən böyük problemlərdən biri budur sahibkarlarımızdan. Təbii ki, mən bu cür düşünürəm ki, əgər bilsəydi o sistemi düzgün formada qurardı müəyyən sahibkarlar. İndi gəlir o məsələyə ki, bu sahibkar sistemi, formanı necə öyrənməlidir? Biz bilirik ki, müəyyən treninglər keçirilir, müəyyən təlimlər keçirilir, hətta sahibkarların özləri üçün. Bu mənada bizim sahibkarlar bu treninglərdən, bu təlimlərdən necə faydalana bilərlər? Ümumiyyətlə, Azərbaycanda treninglərlə, təlimlərlə bağlı vəziyyət necədir? Yoxsa bunun üçün xarici bir ölkəyə gedib səfər eləmək lazımdır? Sahibkarlarımız xarici ölkələrə müraciət etsələr, xarici ölkələr öz təcrübələrinə görə və öz bazarlarına görə. Təbii, öz bazar və o ölkənin, o biznesinin olduğu bir mərhələyə görə açıqlama verəcəklər. Amma bizim şirkətlər və bizim iqtisadiyyat hələlik o mərhələdə olmadığına görə, orada biz eşitdiklərimizi wow effektini verir, biz təəccüblənirik, nə qədər gözəl olduğunu vurguluyuruq, amma geri qayıdırıq Azərbaycan reallıqlarına. Kadr yoxdur, sistem quran insanlar azdır, uzun müddətli düşünən insanlar azdır. Biz plandan, sistemdən və dəqiqlikdən danışırıq, ətrafımızda nə qədər planlı sistemli insanlar var. Ona görə burada çox vacib olan məsələ budur ki, Azərbaycanda bu tədris verilməlidir və Azərbaycan reallıqlarına görə. Bugün Azərbaycanda kifayət qədər bu mövzuda püxtələşmiş və təcrübəli bizim təlimçilərimiz və konsultantlarımız var. Hansılar ki, sahibkarlarımıza, ancaq sahibkarlarımıza aid kurslar və idarə etmə təlimləri verirlər. Və mən düşünürəm ki, həqiqətən də bir şirkətin inkişafından söhbət gedirsə, sahibkarın beynindəki düşünmə tərzi və vizyonu genişlənmədiyi müddətcə heç bir inkişafdan söz gedə bilməz. Çox sadə misal. Və mən bunu Azərbaycanda bir çox şirkətlərdə, böyük şirkətlərdə belə şahid olmuşam. Şirkət sahibi inkişafı və dəyişməyə qərar verir. Xaricdə oxumuş, Türkiyədə, Avropa ölkələrində, Amerikada oxumuş bir neçə gənc Azərbaycanlı işə dəvət edir. Amma çox maraqlı bir vəziyyət yaranır şirkətdə. Xaricdən gələn mütəxəssis, Azərbaycanlı mütəxəssisin nə qədər bilikli, savadlı və təcrübəli olması çox da vacib deyil və çox da təsir edici deyil. Çünki o insanların mütəxəssislər sahibkarın icazə verdiyi dar koridor çərçivəsində fəaliyyət göstərə bilərlər. Ona görə bizim sahibkarlarımızın özlərinin vizyonları genişlənmədiyi müddətcə,
hər hansısa kənardan gələn mütəxəssis peşəkar çox da faydalı olmayacaq. Bəs vizyonlarını genişləndirmək üçün hansı addım atmaq lazımdır? Gəlin, belə bir misal çəkək. Yəqin ki, siz də bu cür sahibkarlar tanıyırsınız ki, başları ancaq biznesə qarışıb, özlərini inkişaf etdirmək baxımından heç bir addım da olsa atmırlar. Acı da olsa belə insanlar var, belə sahibkarlar var, başları qarışıb pul qazanmağa. Bunların müəyyən mənada dünyada baş verən proseslərdən kənarda qalması, hadisələri izləməməsi və müəyyən mənada kitab oxumaması, bundan faydalanmaması özü də təbii ki, biznesin idarə edilməsinə mənfi təsirini göstərə bilər. Hətta özünüz də misal çəkdiniz ki, filan sahibkar, biznesmen ayda 15-16 dənə kitab oxuyur, o boyda biznesi idarə etməsinə baxmayaraq. Bu baxımdan nə edə bilərik? Hansı işləri görə bilərik ki, bizim sahibkarlar da, sahibkarın güclü olması, daha yaxşı inkişaf etməsi, həm də iqtisadiyyatın bir mənada güclənməsinə gətirib çıxardan amillərdəndir. Bizim sahibkarların, o dediyim bir qrup ki var, hansı ki çox məşğul olmurlar, ətrafda baş verən hadisələri qavramırlar, maraqlanmırlar daha doğrusu, müəyyən mənada kitab oxumurlar. Necə eləməliyik ki, onları bu işə cəlb eləyək, maraqlarını artıraq? Okey, məsələ burada çox doğru vurulacaq əslində, inkişaflarına zaman qalmır, amma mən təklif edərdim ki, bizim istər sahibkarlarımız olsun, istər şirkətlərdə üst idarəçi olaraq işləyən yoldaşlarımız da olsun, onların həyatlarına bir geniş və yuxarıdan baxsaq biz görərik ki, bizim iş adamlarımız 40-45 yaşına çatırlar, ciddi nailiyyətlər əldə edirlər. Amma biznesin inkişafına vaxtı yoxdur, bir. Eyni işləri eyni hər gün görürlər, sağlamlıq çökmüş vəziyyətdə, çünki artıq 40-45 yaşına qədər yuxusuz gecələr, stres, gərginlik, qidalanmanın doğru olmaması, həyatında dinamikanın aktivliyin, fiziki aktivliyin olmaması ciddi səhhətində problemlərə gətirir. Ailə kommunikasiyasında problem var, çünki davamlı işindədir. Burada məsələ budur ki, mən siz sual verərkən mən qeydlərimi aparırdım. Burada bir digər bizneslə əlaqədar məsələ, çox vacib məsələ budur ki, şirkət sahibi gündəlik operasional və ya əməliyyat işləri ilə məşğul olsa, onun gələcək layihələrə, böyük layihələrə, şirkətin inkişafına ayıracaq vaxtı olmur. Ona görə burada çox vacib məsələ budur ki, bizim şirkət sahiblərimiz öz zamanlarını doğru tənzimləyə bilməlidirlər, bir. Bunun üçün də çox vacib bir neçə texnikalar və alətlər var. İkinci, mən təklif edərdim ki, şirkət sahibkarlarımız və rəhbərlərimiz öz komandalarına və işçilərinə işləri yavaş-yavaş həvalə etməyə başlasınlar. Çünki qərb dünyasında da və müasir Yaponiya idarə etmə sistemində də, Amerikan idarə etmə sistemində də çox vacib xüsusiyyət rəhbərlərdə, xüsusiyyətlərdən biri də budur ki, delegation, həvalə edə bilmə. Yəni, mən bütün işi öz üzərimə götürmürəm, mən tabiçiliyimdə olan insanlara verirəm. Ən sadə misal, mən öz sahibkarlara aid olan idarəçilik kursumda da bunu davamlı deyirəm. Sahibkarlarımıza məsləhətim budur ki, sizin qapınızdan içəri girib problemlə, yalın problemlə insanların içəri girməsinə icazə verməyin. Düşünün ki, mən kabinetimdə oturmuşam, mənim marketing rəhbərim, satış rəhbərim, ambar rəhbərim gəlib mənə problemləri deyirlər və gedirlər. Problem mənim üzərimdə qalır. Mənim şiddətli tövsiyəm, İnsanları doğru işlətməyi bacarmaq vacibdir. Ona görə də nə etmək lazımdır? Heç kim mənim yanıma yalın problemlə gəlməsin. Mənim qapımdan içəri girən hər bir insan problemlə gəlirsə, o problemin ən az 3 həlli yolunu təklif etməlidir. Çünki mən onun işini birinci növbədə onun qədər yaxşı bilənmərəm, bir. İkincisi, onun beyni çalışmalıdır problemin həlli üçün. Mənim rəhbər olaraq, funksiyam olmalıdır, onunla bərabər məsləhətləşib, müzakirə edərək problemin həllinə qərar vermək. Düşünün ki, bir şirkət rəhbəri düşünün, səhərdən axşama qədər, 9-dan axşam 10-11-ə qədər işdə oturur, işçilər saat 6-da evlərinə gedirlər, bu hələ də işləyir. Amma həll etdiyi problemlər işçilərin etmədiyi problemlərdir. Çünki onlara doğru iş yükü tənzim vermir və özü də nəticədə 3 il, 4 il keçir, görür ki, strategiya, şirkətin brendi, işə götürən imici üzərində işlər qurula bilmir, davamlı kiçik işlərlə məşğuldur. Sizə sahibkarlar, biznes subyektlərinin nümayəndələri müraciət edirlər təlimlərlə bağlı, treninglərlə bağlı. Müraciət edənlər
say baxımından çoxdular, yoxsa azdılar? Mənə maraqlıdır ki, Azərbaycanlı sahibkarlar bu treninglərdə, təlimlərdə iştirak etməyə nə dərəcədə maraqlıdırlar? Əslində, müraciət edənlərin sayı azdır. Azdır ona görə ki, sahibkarlarımızın bir hissəsi, böyük ya kiçik deyə bilmərəm, amma bir hissəsi hələ də mariflənmənin və dəyişikliklərin özünə bağlı olduğunu görmür deyə inanmır. Amma bir trend var. Misal üçün, devalvasiyadan öncə biz sahibkar və iş adamlarımızla insan resurslarının əhəmiyyəti, marketingdə elmi yanaşmanın, uzun müddətli düşüncə tərzi, şirkətlərdə effektivlik sisteminin bütün sahələrdə qurulması haqqında danışanda bizi dinləmirdilər. Bugün artıq rəhbərlərimiz və sahibkarlarımız bu mövzularda dinləməyə daha meyillidirlər. Yəni, bu ciddi bir trenddir, göstəricidir və mən düşünürəm ki, ölkədə bazarlarda rəqabətin artması, müştəri davranışlarında dəyişikliklərin olduğu kimi getməsi və ən əsası rəsmi fəaliyyətin olması və şəffaflıq olması bu sahibkarlarımızda mariflənməyə qarşı olan marağı artıracaq. Daha bir sualım var. Yeni reallıqlar artıq şirkət rəhbəri xüsusiyyətlərini də dəyişir. Razılaşarsınız mənimlə. Tamam, başqa bir dövrdür. Qaydalar da istər-istəməz dəyişir. Müasir şirkət rəhbəri xüsusiyyəti necə olmalıdır? Birinci növbədə liderlik baxımından lider sözünün məzmunu Azərbaycanda dəyişməkdədir. Daha öncələri əgər lider komandaya gedin bu işi görün deyən insan idisa, bugün artıq rəhbər özünü lider olaraq göstərmək istəyirsə, birinci növbədə hər kəsdən yaxşı o işi özü görməlidir. Bu bir. Yəni, əməllərlə biz lider olmalıyıq. İkinci göstərici mən hesab edirəm ki, sistemli yanaşma olmalıdır bütün mövzularda. Yəni, bizim miqyasından yenə də deyirəm, asılı olmadan şirkət rəhbərimiz bütün mövzularda sistemli yanaşmağı bacarmalıdır və istənilən məsələdə istər müştərilərlə əlaqələr olsun, istər aktiv satışın tənzimləməsi olsun, istər marketing, bu mövzularda sistem qurulmalıdır və mən düşünürəm ki, üçüncü çox mühüm məsələ bizim müasir Azərbaycanda psixoloji gücdür. Amma o mədanada yox ki, ancaq biz təzyiqlərə və ya sıxıntılara dözməliyik. Psixoloji gücü mən fərqli baxımdan nəzərdə tuturam. Biz ətrafımızda rəhbər və idarəçilər, sahibkarlar özümüzdən daha güclü, özümüzdən daha savadlı insanları toplayacaq qədər güclü olmalıyıq. Yəni, buna da güc lazımdır əslində. Yaxın gələcəkdə Azərbaycan sahibkarının və sahibkarlığının sürətlə inkişaf etməsi barədə biz nələri vurğulaya bilərik? Bunu biz müşahidə edəcəyikmi? Mən düşünürəm ki, bəli. Hansı əsaslarla bunu müzakirə etmək düzgündür? Mən belə deyim, birinci növbədə Azərbaycanda dövlət tərəfindən və dövlət qurumları tərəfindən bizneslə ünsiyyət başladı və bu şəkildə təcrübə göstərir ki, davam edəcək. Mənim çox ümumi fəaliyyət sahəsindən və ya miqyasından asılı olmadan sahibkar və rəhbərlərimizi, iş adamlarımızı bir neçə mühim məsləhətlərim olacaq. Birincisi budur ki, bizlər bütün fəaliyyətimizi tam rəsmi və şəffaf etmək məcburiyyətindəyik. Bu artıq zamanənin tələbidir və fəaliyyəti rəsmi və şəffaf olan şirkətin ən böyük qoruyucusu Azərbaycanın qanunlarıdır. Bir digər mənim məsləhətim bizim sahibkar dostlarımıza budur ki, insan məfhumu ən vacib sərmayədir şirkətdə və insanları inkişaf etdirməklə bərabər peşəkarları cəlb edəcək qədər cəsarətli olmaq lazımdır. Bunu ona görə vurğuluyuram ki, 300 manat maaş alan bir qohum və ya dostun 2000 manat maaş alan peşəkar mütəxəssislə arasında bilik, savad və təcrübəsində yerlə göy qədər fərq var. Bir digər mənim məsləhətim bizim sahibkar və iş adamlarımıza budur ki, effektivliyə əhəmiyyət verməyin zamanı gəldi bütün mövzularda. Bizim işə götürdüyümüz insanların 8 saatı necə keçirməsi effektivliyi məsələsidir. Bizim istifadə etdiyimiz avadanlıq effektiv işləməlidir. Bizim müştərilərlə ünsiyyətimiz effektiv olmalıdır. Mənim 5-ci məsləhətim biznesimizə bu olardı ki, bütün mövzularda uzun müddətli düşünmə zamanı gəldi. Artıq daha öncəki dövrdə çox yüksək gəlirlər əldə etdiyimiz dövrdə
olduğu kimi biz qısa müddətli düşünə bilmərik. Biz uzun müddətli düşünməliyik bütün mövzularda və mən düşünürəm ki, ən vacib məsələ cənab müştəridir. Biznesimizin bütün proseslərində, bütün mövzular və qərarlar müzakirə edərkən hər şeyin yuxarısında cənab müştəri olmalıdır. Təşəkkürlər ən azı bu cənab müştəri sözünə görə. Çünki nadir hallarda bu sözü adam eşidir hər hansısa bir sahibkardan və biznes subyektlərinin nümayəndələrindən. Minnətdarıq biz sizə işlərinizdə uğurlar arzulayırıq. Təşəkkür edirəm, çox sağ olun. Belə müzakirə vaxtı yekunlaşır. Azərbaycan sahibkarının bugünkü vəziyyətini müzakirə etdik. Sahibkarlığa dövlət dəstəyini müzakirə etdik. Daha nələr edə bilərik ki, sahibkarlıq çox sürətlə inkişaf eləsin Azərbaycanda. Bütün bunlar barədə studiyamızın qonağı, peşəkar idarəçi Fəxri Ağayev danışdı. Özünüzdən müğayət olun, qismət olsa yenidən görüşərik, hələlik.